Gəncə sakinində narkotik vasitə aşkarlanıb. Dəmir yolu nəqliyyatında polis idarəsinin Gəncə stansiya xətt şöbəsinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsinin qarşısının alınması, həmin əməlləri törədən şəxslərin aşkar edilərək məsuliyyətə cəlb olunmaları istiqamətində növbəti uğurlu əməliyyat tədbiri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Elşən Bayramov polis əməkdaşları tərəfindən saxlanılaraq şöbəyə gətirilib. Şöbədə onun üzərində şəxsi axtarış keçirilən zaman əlindəki polietilen torbadan ümumi çəkisi 2 kg 400 gram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Yığmışam onu. Görmüşəm çövdə, tozda, işlədiyim sahənin yanında. Yığıb gətirəndə burada Gəncə şəhərində dəmir yol bağlandı polis əməkdaşları məni gördü, şübhəli şəxsi kimi saxladı, üçün tutdular məndən. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq davam etdirilir.